Dostlar, hər vaxtınız xeyir olsun. Qarşıda gördüyünüz Xırdalan şəhəri Heydər Parkı. Heydər Parkının qarşısı elit komplekslərdən biri olan Abşeron City yaşayış kompleksində 16 mərtəbəli binanın 15-ci mərtəbəsində əla təmirli 45 kvadratdan ibarət belə bir mənzil çəkib təqdim edirəm. Gördüyünüz bura mənzilin eyvan hissəsidir. Burada isə yerləşir yataq otağıdır, geniş kvadratda bir yataq otağı mövcuddur. 16 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Əla təmirli mənzildə iki otağa düzəlmədir. Bura mənzilin giriş hissəsidir. Sol tərəfdə yerləşir sanuzel qovşağıdır. Aksesuarları quraşdırılıb tam hazır şəkildədir. Girişdə yer isti döşəmədir. Burada isə yerləşir geniş kvadratda bir qonaq otağıdır. Qonaq otağından baş tərəfdə isə mətbəx nəzərdə tutulub. Belə bir mətbəx hissəsi var. 45 kvadratdır. Satış qiyməti 87.997 manat. Real alıcı olarsa mənzilə baxdıqdan sonra qiymətdə razılaşma olunacaq, manatlarda dəyişiklik etmək mümkündür. Bu günlük bu qədər vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.